Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə 2026-cı ildə çap edilmiş ensiklopediyanın ideya müəllifi və layihə rəhbəri Səriyə Müslüm qızı, müəllifləri professor Mübariz Allahverdiyev, Rüstəm Hacıyev və Dürdanə Əliyevadır. Ensiklopediyanın ideya müəllifi və layihə rəhbəri Səriyə Müslüm qızı çıxışında bu sənədli əsərin 3 ilə ərsəyə gəldiyindən danışdı. Xocalıdan olan deputat Elman Məmmədovsa Xocalı ensiklopediyasının bugün Azad Xocalıda təqdimatının keçirilməsinin qürurverici olduğunu, Xocalı haqqında lazımi biliklərin, soyqırımla bağlı rəsmi sənədlərin də dərc olunduğu bu kitabın göz bəbəyi kimi qorunaraq gələcək nəsillərə ötürülməsinin vacibliyini xüsusi vurğuladı. Digər çıxış edənlər də Xocalı ziyalıları və ictimai xadimləri, xüsusilə Xocalı bəyləri haqqında burada dərc olunan məlumatların böyük maraqla qarşılanacağını bildirdilər. Qürurla qeyd edilib ki, bugün artıq biz dirçələn, həyatın yenidən qayıtdığı, uşaq gülüşlərinə bürünən Xocalıdan danışırıq və bugün 4000-dən çox Xocalı sakini yurduna qayıdıb.